Benazir Bhutto 1953-cü il iyun ayının 23-də Pakistanın Karachi şəhərində anadan olub. Onun ata xətti üzrə əcdadları Bhutto qəbiləsindən olan Sind Rajputları idi. Pakistanın ən tanınmış ailələrindən olan Bhutto ailəsinin üzvü Benazir Bhutto Harvard Universitetinin hüquq fakültəsini bitirdikdən sonra ölkəsi Pakistana qayıdıb. 1979-cu ildə atasının edam xəbəri gələndə Benazir artıq siyasətin nə qədər amansız olduğunu anlamışdı. Həbs edildi, ev dustaqlığında saxlanıldı, təcrid olundu, sındırılmaq istəndi. Amma o geri çəkilmədi. Benazir öz qeydlərində həmin illərin necə sərt keçdiyi haqqında belə yazırdı. Yayın istisində günəş elə bil ki, qəsdən mənim saxlanıldığım həbs otağına istilik verirdi. Getdikcə saçlarım tökülürdü. Bir tərəfdən də həşəratlarla üz-üzə qalmışdım. Cırcıramalar, ağcaqanadlar, milçəklər, arılar və böcəklər divardakı çatlar vasitəsilə otağa doluşurdu. Onlardan qorunmaq üçün başımı yorğanla örtürdüm. Lakin bu dəfə də isti nəfəsimi kəsirdi. General Məhəmməd Ziya-ul Haqqın avtomobil qəzasında həlak olmasından sonra Benazir Bhutto vətənə qayıda bilir. 1987-ci il dekabrın 17-sində Bhutto iş adamı Asif Əli Zardariyə ərə gedir. Benazir nikahdan sonra atasının soyadını saxlamağı üstün tutur. Bu evlilikdən onların Bilal, Baxtavar və Asif adlı 3 uşağı olur. 1988-ci il noyabrın 16-sında Benazir Bhutto ölkənin baş naziri seçilir. O, dünya tarixində ilk müsəlman qadın idi ki, baş nazir olurdu. Ancaq növbəti illərdə ölkədə baş verən bütün korrupsiya qalmaqallarında cənab 10% ləqəbi ilə Bhutto'nun həyat yoldaşı Asif Əli Zardarinin adı alınır. Bütün bunları nəzərə alan prezident Qulam İsa xan Benazir Bhutto'nu hakimiyyətdən uzaqlaşdırmağa nail olur. 1993-cü ildə növbəti seçkilər zamanı Bhutto korrupsiya və yoxsulluqla mübarizə apararaq seçkilərdə qələbə qazanır. İkinci dəfə ölkənin baş naziri olan Benazir ölkədə bir sıra geniş miqyaslı islahatlar keçirir. O, neft yataqlarını milliləşdirir və sosial proqramların həyata keçirilməsinə mali yaxınlarını açır. Onun təşəbbüsləri nəticəsində ölkədəki savadsızlıq nəzərə çarpacaq dərəcədə azalır. Kəndlərə elektrik və içməli su xətləri çəkilir. Bundan başqa o, pulsuz səhiyyə və təhsil xidmətləri də təklif edir. 1996-cı ildə o, ilin ən məşhur beynəlxalq siyasətçisi kimi Ginnesin rekordlar kitabına düşür və bir çox dəyərli mükafatla təltif olunur. Benazirin ikinci nazirlik dövründə uğurlar qazanmasına baxmayaraq, əri haqqında yaranan korrupsiya qalmaqalları səngimir. 1998-ci ilin əvvəlində Benazir və ərinə rəsmi ittihamlar təqdim edilir. Britaniya və İsveçrə banklarında olan hesabları dondurulur. 1999-cu ildə Pərviz Müşərrəfin liderliyi ilə həyata keçirilən hərbi çevriliş nəticəsində Bhutto ölkəni tərk etmək məcburiyyətində qalır. O, Pakistanı tərk edərək Dubaya köçür. 2002-ci ildə Pərviz Müşərrəf Bhutto'nun yenidən nazir seçilməsinin qarşısını almaq üçün qanunda dəyişiklik edir. Qanunlara görə Benazir Bhutto növbəti dəfə nazir seçilməkdən məhrum olunur. Lakin 2007-ci ildə Pərviz Müşərrəf Bhutto'nun Pakistana qayıtmasına zəmin hazırlayacaq müzakirələrə başlayır. Beləliklə Benazir 2008-ci ilin yanvarında keçiriləcək seçkilərdə müxalifət partiya lideri olaraq seçkilərə qatılmaq hüququ qazanır. Seçkilərə qatılmaq üçün Pakistana geri dönmək qərarı alan Bhutto'ya qarşı sui-qəsddən xəbər tutan Pərviz Müşərrəf Benazirdən gəlişini bir müddətlik təxirə salmasını istəyir. Lakin Benazir bu istəyə məhəl qoymur. 8 illik sürgündən sonra 18 oktyabr 2007-ci ildə o Pakistana geri qayıdır. Elə həmin günü tərəfdarları tərəfindən qarşılanan Bhutto'ya qarşı sui-qəsd həyata keçirirlər. Lakin talih elə gətirir ki, o xilas olur. Həmin hadisə zamanı isə 138 nəfər həlak olur, 248 nəfər isə yaralanır. Birinci sui-qəsddən 2 ay sonra dekabrın 27-sində Bhutto öz tərəfdarları qarşısında çıxış edərkən yenidən sui-qəsdin qurbanı olur. Mitinqin sonuna yaxın onun üzərinə partlayıcı qurğu atılır. Bu zaman 20-dən çox insan həlak olur. Benazir özü isə xəstəxanaya yerləşdirilir və elə əməliyyat masasında həyatını itirir. Bhutto'nun ölümündən sonra
Baş nazir Pərviz Müşərrəf ölkədə 3 günlük matəm elan edir. Deyilənlərə görə Bənazir Bhutto Azərbaycana xüsusi münasibət bəsləmiş, ölkəmizin ədalətli mövqeyini daim dəstəkləmişdi. O, baş nazir olduğu dövrdə Pakistan Azərbaycana mənəvi dəstək verməklə yanaşı, işğal olunmuş torpaqlardan didərgin düşmüş insanlara $1 milyon məbləğində humanitar yardım etmişdi. Həmin yardım tibbi ləvazimatlar, qida məhsulları və geyim əşyalarından ibarət olmuşdu. O, sürgünə göndərildi. Həbslə sındırılmaq istəndi. Adının yanına korrupsiya kölgəsi salındı. Amma geri çəkilmədi. Bugün onun adı yalnız Pakistan tarixində deyil, bütün müsəlman dünyasında bir simvol kimi yaşayır. Qorxmayan qadının simvolu.